Qafqaz Müsəlmanları İdarəsinin Qazlar Şurası və Elmi Dini Şurası Məhərrəm ayının başlanması ilə bağlı fətva verib. Fətvada deyilir, Məhərrəm ayının başlanması bu il sentyabrın 1-nə, Aşura günü isə sentyabrın 10-na təsadüf edəcək. Qazlar Şurası və Elmi Dini Şura həmçinin tövsiyələr barədə də açıqlama verib. Mövcud qanunvericiliyə əsasən təziyyə məclisləri məscidlərdə, ibadət ocaqlarında və onlara aid ərazilərdə təşkil olunmalı, ictimai əsayişə mane olmamalıdır. İbadət məkanlarından kənar ərazilərdə kütləvi yürüşlərə çıxmaq, özünə və ətrafdakılara xəsarət yetirə biləcək alətləri, başqa ölkələrin bayraq və digər dövlət rəmzlərini mərasimlərə gətirmək yol verilməzdir. Eyni zamanda tövsiyələrdə o da vurğulanır ki, qurşağa da soyunub zəncir vurmaqla bədənə xəsarət yetirmək və baş yarmaqla qan çıxarmaq İslam qanunlarına ziddir. Qeyd olunan bu tövsiyələrə bütün dini mərasimlərdə əməl olunmalıdır.